Qubad müəllimin kontraktı 2 ildə uzadılıbdır. Biz universitet rəhbərliyi ilə əlaqədəydik. Mən bir neçə gündür ki yazışmalar gedirdi və bugün yəni komitə bütün yəni LC-nin rəhbərliyi, yəni professorları, yəni universitetin rəhbərliyi qərar verdi. Qubad müəllimin kontraktı 2 ildə uzadılsın. Və bu artıq Qubad müəllim Azərbaycan səviyyəsində deyil, beynəlxalq səviyyədə alim, professor kimi Azərbaycan hakimiyyəti tərəfindən həbs edilmiş şəxs kimi qəbul olunur.